Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılış efirdədir. Aktual Verilişinin bugünkü qonağı Ağ Blokun həm təsisçilərindən biri Tural Abbasıldır. Tural bəy, xoş gəlmisiniz. Təşəkkür, minnətdarım. Tural bəylə biz son günlər ölkədə baş verən siyasi proseslər haqqında danışacağıq. Tural bəy, elə ilk olaraq maraqlıdır. Ölkədə siyasi proseslər gərgin cərəyan edir. Təbii. Siz nə iş görürsünüz? Və siz özünüzü harada görürsünüz? Biz özümüzün yerinlə bağlı, yəni artıq 15-16 ildir yerimiz bəllidir. Yəni həminki yerdəyik. Biz müxalifətdəyik. Bu idarə metoduna, bu yanaşmaya, bu siyasətə müxalifətdəyik. Və bu gündə o haqlı mövqeydə olduğumuz özünü belə deyək, göstərmiş olur. Və bugünkü narazılıqlar, etirazlar, bugünkü artıq belə deyək də çox təhlükəli bir məqama çatmış bu situasiyada bizim artıq 15-16 ildir doğrudan da həqiqətən haqlı mövqeydə olduğumuzu göstərir. Nə edirik deyəndə ki, biz bugün bəlli öz çapımızda belə deyək də indi biz hərə öz imkanları daxilində nəsə eləməyə çalışmalıdır. Biz də Ağ Blok olaraq öz çapımızda indiki situasiya ilə bağlı hansısa addımlar atmaq niyyətində və atırıq. Məsəl üçün, bu yaxınlarda təşəbbüs var, ortada bir təşəbbüs var. Bu, bütün müxalifət partiyaları bir məkanda yığışıb bu son yaranmış situasiyanı müzakirə eləmək, təkliflər, çıxış yolları, ümumiyyətlə bir dinləmə keçirmə barədə təklif var. Çox böyük ehtimal ki, yanvar ayının axırıncı 10 günlüyündə bu tədbir həyata keçiriləcək və müxalif arenada təmsil olunan qüvvələrin bir 80-90% orada təmsil olunacaq. Yəni, bu dəqiqə bu istiqamətdə həm texniki, maddi texniki işlər görülür, belə deyək, texniki işlər, həm də siyasi işlər, danışıqlar, məsləhətləşmələr oradakı mövzularla bağlı. Yəni, hələlik bu işləri eləyirik. Paralel olaraq da təbii ki, bu artıq düzdür. İndiki situasiya aidiyyatı yoxdur, bu daha çox daxili işimizdir. Yəni, Ağ Blokun, Ağ Partiyaya elan olunması istiqamətində bəzi addımlar atmaq niyyətində bu istiqamətdə işləyirik hələlik. Mən əslində haradasız soruşanda hazır ki, proseslərdə harada dayanmışsınız? Yəni, nə iş görürsünüz? Bunu soruşmaq istəyirdim. Siz müxalifətdə olduğunuzu zaten bilirdik. Buyurun. Yox, yəni qeyd elədim. Bugün yəni, olunması mümkün addımlar atılmalıdır. Yəni ki, biz bugün bəzi addımlar atanda harada yaşadığımızı, hansı rejimlə üzvü olduğumuzu, xalqın siyasətə, müxalifətə, iqtidara münasibətini, ümumiyyətlə bugünkü belə deyək, dövlətimizin geosiyasi vəziyyətini, beynəlxalq güclərin Azərbaycandakı belə deyək, təsirlərini nəzərə alıb hansısa real addımlar atmalı. Yəni ki, emosional hansısa addımlar sonu hesablanmamış nəticələri gətirib çıxarda bilər. Ona görə yəni, qeyd elədiyim ki, mən düşünürəm ki, bugün əsas işlərdən biri dialoq mühitinin yaradılmasıdır. Yəni, bu dialoqda siyasi arenanı təmsil edən üç qüvvə olur adətən. Yəni, hakimiyyət, müxalifət və xalq. Yəni, bugün analiz eləsə görərik ki, Azərbaycanda iqtidar müxalifətdən, müxalifət xalqdan, xalq hər ikisindən aralı düşür və yəni bir dialogsuzluq var, bir ünsiyyətsizlik var və bunun nəticəsində də hər üç əyaq, belə deyək, sacın hər üç əyağı bir-birindən xəbərsiz xaotik addımlar atır və bu da təbii ki, inkişafa yox, xaosa gətirib çıxarda bilər. Yəni, bu gün elə baxsaq görərik ki, regionlarda kör təbii baş verən belə deyək, etirazlar, hələ bugün etirazdır, bunun sabah üsyana çevrilməyəcəyini və yaxud çevriləcəyini heç kim analiz eləyə bilməz. Yəni, danışılası bir tərəf yoxdur. İnsanlar çıxıb 10 min, məsələn, 1000 insan, 2000 insan çıxıb etiraz edir. Hakimiyyət kimlə tərəf müqabil edir? Burada müxalifəti məhv eləyirsə, müxalifət yoxdursa və yaxud da ki, xalq kimi etiraz eləyəcək? Yəni, mən istəməzdim ki, burada məsəl üçün tutalım, Qubadakı kimi tutalım, evləri yandırılsın, filan olsun. Yəni, istəmirik. Biz sivil debatın, dialoqun və sivil dəyişikliklərin tərəfdarı. Əsas yəni ki, dövlətin bütövlüyü rifahıdır. Yəni, siyasi maraqlar bundan sonraya gəlir. Odur ki, bu istiqamətdə inşallah addım atmağa çalışırıq. Güman edirəm ki, bu dediyimiz o belə deyək, durum dəyərləndirməsini eləyəcəyimiz izas baş tutacaq və siz də oradan qəşəng bir reportaj hazırlayacaqsınız inşallah. Ümid eləyək. Sualımı başqa formada vermək məcburiyyətindəyəm. Belə düşünürəm ki, sualıma hələ tam olaraq cavab almamışam. Özünüz dediniz, biz sizinlə söhbət elədiyimiz anda rayonların bəzilərində etiraz aksiyaları davam edir. Siz həmin o etiraz aksiyalarında haradasınız? Xalqın yanındasınız, yoxsa hakimiyyət?
təbii ki, biz xalqın yanında, yəni bu sual mövzusu deyil, yəni biz həmişə olduğu kimi xalqın yanındayıq. Sadəcə o xalq bizi öz yanında görmək istəyirmi? Bu məsələ var. Yəni bugün, baxın, təbii ki, biz dəfələr, yəni hər bir rayonlarda bizim bu və ya digər tanışlarımız və ya partiyadaşlarımız və ya əqidədaşlarımız var. Məsələn, orada hətta onların özləri belə önə çıxmırlar. Niyə? Çünki xalqda belə bir belə bir fikir yaranıb ki, əgər hansısa bir müxalif düşüncəli, siyasi mövqeyi olan bir kəs hansısa prosesdə öndə olursa və yaxud o təşkilatçılığı təmin etsə, bunun nəsə siyasi marağı var. Və fikir verin, xalq etiraz eləyəndə həmişə birinci sözlərindən biri olur ki, biz müxalifət deyilik, biz iqtidar deyilik, biz məsələn çörək istəyirik, su istəyirik, işıq istəyirik, sosial tələblərini istəyirik. Yəni belə bir tələblə çıxan xalqın önündə olmaq o qədər də sadə məsələ deyil. Çünki sən olmaq istəyirsən, kim olmaq istəməz xalqın belə deyək liderinə çevrilsin, amma əsas odur xalq səni qəbul eləsin, xalq sənin niyyətlərinin səmimiliyini qəbul eləsin. Amma əvvəldə də dediyim ki, bugün o ünsiyyət olmadığına görə bunu qurmaq, bunu təşkil eləmək xeyli çətindir. Dediniz ki, kör təbii təşkil olunub bütün bu təbii aksiyalar. Bu xalqın aksiyalardır. Belə başa düşdük. Amma müxalifətin də hazırda misal üçün onlara qarşı hansısa bir rayonlara daxili qoşunlar yeridilib. Ateş səslərinin eşidildiyi barəsində yazılar, yəni reportajlar var, var, görürük, video görüntülər var, baxırıq onlara, biber qazlarından istifadə olunduğu barəsində yazılar var. Amma həbslər var, ən yəni narahat edici məqamları budur. Amma bu günlərim heç bir müxalifət lideri, müxalifət partiyasının sədri, elə siz də müxalifət partiya olmağa hazırlaşırsınız. Heç kim bir müraciət, bir nəsə etmir. Xalqın yanında olduğunu təsdiqləyəcək və yaxud da ki, hakimiyyətə müraciət formasında xalqdan əl çəkin və yaxud da daha soyuqqanlı olmağa çalışaq öz xalqımız deyə bir müraciət yoxdur orada. Bu, bilirsiniz, bəyanatlar səviyyəsində olur və var. İstər sosial şəbəkələrdə olsun, istər müsahibələrdə olsun. Yəni, bunu biz indi əlimizdəki imkanlar hansı səviyyədədirsə, o səviyyədə eləməyə çalışır. Məsələn, televiziyalara çıxış yoxdur deyə biz bunu kütlələrə çatdıra bilmirik. Maksimum biz sosial şəbəkələrdəki izləyicilərimiz və yaxud da sizin kimi müsahibə alanlarda belə bir çağırışlarımızı eləyirik və yaxud da mətbuata bəyanatlar verir. Bu, kifayət qədər var bu bəyanatlar və hamı da elan eləyirəm. Amma bunların əksəriyyəti xalqa çatır. Xalqa, çünki xalq yenə qeyd edirəm, xalq çatır təbii, xalq ona inanır, inanmır, istəyir, istəmir, o başqa söhbət. Və burada əslində müraciət olunan tərəf xalq deyil, hakimiyyətdir. Çünki bu proseslərin səbəbkarı hakimiyyətdir. Yəni, mən məsələn, durub xalqa nə müraciət eləyəsən, deyəsən ki, ac ol, yalavac ol, amma öz haqqını tələb eləmə. Əksinə, biz hakimiyyətə İlham Əliyev rejiminə müraciət eləməliyik ki, ay hakimiyyət, ay iqtidar, belə olmaz, xalqı, belə deyək, çörəklə imtihana çəkmək olmaz, bu qədər yəni vurdum duymaz olmaq olmaz, nəsə eləmək lazımdır. Yəni bu tərəf məsələni həll eləməli olan tərəf hakimiyyətdir. Yoxsa məsələn indi biz gedək tutalım ki, Ağsuda xalq ayağa qalxıb, onların qarşısında onlara nə deyək? Məsələn müxalifət olaraq nə deyək? Deyək ki, eləməyin, sakit olun, biz sizə söz veririk, hər şey yaxşı olacaq. Olmayacaq axı. Çünki biz söz vermək bizim rıçaqlığımız yoxdur. Verdiyimiz sözü icra edəcək rıçaqlığımız yoxdur. Məsələn biz süni bahalaşmanın qarşısında müxalifət olaraq necə ala bilərik? Və yaxud da ki, devalivasiyanın qarşısını necə ala bilərik? Xarici investisiyanın Azərbaycana cəlb olunmasını necə ala bilərik? Və yaxud da, amma misal üçün, hər hansı bir müxalifət lideri gedib özünü, əslində dediklərimi bir qədər çağırış və yaxud da ki, başqa formada yozulmasını istəmir. Amma hər hansı bir müxalifət lideri öz, belə deyək, səsi ilə, öz, belə deyək, mənəvi dəstəyi ilə onlara dəstək ola bilərdi, onlara, belə deyək, güc verə bilərdi ki, sizin yanınızdayıq. Biz bunu görmürük. Valla, mən bilən bu kifayət qədər olunur. Bilmirəm, indi ola bilsin, eyni mətbuatı izləmirik. Amma mən bilən kifayət qədər var. Bugün siyasi arenada olan istənilən siyasi qüvvənin təşkilatının, hətta kiçikliyindən, böyüklüyündən asılı olmayaraq, bu çağırışları var xalqın yanındayıq, biz xalqın dərdinə şərikik. Çünki özümüz də zaten xalqın içindəyik. Biz eyni dərdləri bölüşürük. Amma yenə qeyd edirəm, bunun effektivlik dərəcəsi olmadığı üçün bu məsələlər ikinci, üçüncü planda qalır. Yəni, adi vətəndaş üçün tutalım, hansısa bir müxalifət liderinin bəyanatı çörəyin qiymətindən çox-çox aşağıda gəlir. Onun üçün əsas çörəyin qiymətidir və yaxud da hətta siqaretin qiymətidir. Yəni, bunlar daha önəmli məsələlərdir. Nəinki kimisə müxalifət liderinin bəyanatı. Zaten yenə qeyd edirəm, uzun illərdir müxalifətin hakimiyyətə gələ bilməməsi və real addımlar, nəticələr əldə edə bilməməsi xalqın müxalifətə də inamını xeyli zəiflədib, ümumiyyətlə yox eləyib demək olar. Bəlkə qorxursunuz?
Amma qorxuruq deyəndə ki, qorxu, xof, insan məntiqli varlıqdır və təbii ki, qorxu filan bu insanlar xas bir xüsusiyyətdir. Amma belə bir deyim var, yəni ki, elə ki oldun Koroğlu, elə ki oldun dəyirmançı, çağır gəlsin, tək Koroğlu. Yəni, bu siyasətlə məşğul olmağa, əgər sən iddiam varsa, sən bu həbs olunmağı, təqib olunmağı, tutalım inzibati həbs və yaxud uzun müddətdə həbs olunmağı, işsiz qalmağı, az qalmağı, sus almağı zaten göz önünə alırsan və biz bugün analiz eləsə görərik ki, müxalif arenada özünü müxalifət elan edən insanların böyük əksəriyyəti, yəni liderlərin böyük əksəriyyəti o qorxulu görünən şeylərin böyük əksəriyyətindən keçib. Mənim özüm, mənim ətrafımda bir 4-5 insan belə deyə ən azı 2 il 3 ilə yaxın həbslərdə olmuşuq, təqiblərə məruz qalmışıq, döyülmüşük, söylmüşük. Yəni bizim üçün yeni qorxulu nəsə yoxdur ki, biz deyək hə qorxuruq. Amma hə həmin addım atanda o həbs olunmağa, döyülməyə, söylməyə, təqibə müqabil əldə eləyəcəyin bərabərdirmi? O var. Yəni bu gün tutalım ki, Tofiq Yaqublu İsmailli hadisələrinə görə həbsdədir. Bugün bəli, İlqar Məmmədov, Tofiq Yaqublu, yəni onların hər ikisinin həbsi bu prosesə, İsmailli hadisələrinə hansısa bir kömək verdi mi, təkan verdi mi, əksinə daha da qorxu mühiti yaradı. Yəni ki, real vəziyyəti nəzərə alıb addım atmaq lazım. Yəni, populistik addımlar bir gün, iki gün gündəmdə olacaq, amma sonra nəticəsiz olacaq. Yəni, siyasət biraz ağılla düşünməkdir. Yoxsa inanmıram, təbii ki, qorxanlar da var, amma bugün mən müxalifətəm deyən adamın nədənsə qorxduğunu ümid eləmirəm mən. İçi mən qarşı. Bəlkə elə dediyiniz məsələ inam məsələsidir. Gözünüz bayaq dediniz ki, xalqın inamı bir qədər müxalifətə də sarsılıb. Təbii, təbii. Bəlkə elə bu, siz bunu da ehtiyat edirsiniz ki, biz gedib orada görünsək, yəni xalq bizi qəbul eləməz deyə. Təbii, çünki yəni əsas məsələ də elə bundadır. Yəni əslində hakimiyyətin bugün müxalifəti elədiyi repressiya, məsələn, bugün Lənkəranda tutalım Müsavatın və Cəbhənin rayon təşkilatlarının sədrlərinə 30 qəbz cəzası verilməsinin kökündə də bu durub ki, çünki hakimiyyət bilir ki, onlar müxalifətdir deyə, xalq onların arxasında durur, deyəcək ki, bu siyasi məsələ, bizlik deyil. Yəni ona görə müxalifətin üstünə rahat gəlir. Əgər xalq müxalifətin arxasında dursaydı, təbii ki, hakimiyyət daha korrekt addımlar atmalı olacaqdı və biz bir neçə il keçmişə baxanda, yəni bir 5-6 il keçmişə baxanda bunun nümunələrini görmüş ola bilərik. Amma təbii ki, təəssüf ki, bugün xalqın inamı yoxdur deyə müxalifət də zəifdir. Siyasətin əsas gücü xalqdadır. Xalq kimin yanında olsa o qalib gələcək və bugün xalq təəssüf ki, nə iqtidarın, nə müxalifətin yanında deyil. İqtidarın yanında deyilmi? Qətiyyən iqtidarın yanında deyil, sadəcə olaraq... Amma sorğular bunun əksini deyir. Azərbaycanda keçirilən sorğular bunun sorğular əksini deyir. Sorğular haqqında Azərbaycanda belə bir beynəlxalq təşkilatların Azərbaycan barədə belə bir fikri var ki, Azərbaycan sorğuların səmimilik dərəcəsinin ən aşağı olan dövlətlərdən sayılır. Çünki insanlar sorğularda düşündüklərini demirlər. Amma gəlin belə bir eksperiment aparaq. Bu günlərim bütün aksiyalar sosial yönümlü aksiyalardır. Təbii. Bu günlərim bəlkə də orada bütün insanlar, biz bunu zaman zaman da görmüşük, hansısa bir aksiyada hamı prezidentin şəklini qaldırırdı. Bəlkə də orada da yenə də prezidentə istinad eləyənlər var, prezidenti dəstəkləyənlər var. Bilirsiniz, əslində bu, bilirsiniz, o prezidenti... Yəni, iqtidardan uzaqlaşıb... Yox, bu prezidenti dəstəkləməkdən daha çox insanların praqmatikliyidir. Bizim insanlar çox praqmatik və düşüncəli insanlardır. Niyə? O prezidentin şəklini niyə qaldırır? Çünki bilir ki, bunun məsələsini bugün real həll eləyə biləcək gücdə prezidentdir. Məsələn, onlar bilsə ki, dini bir lider eləyəcək, dini liderin şəklini qaldırırlar. Məsələn, ilk dönəmlərdə Liviyada Qəddafinin şəklini qaldırdılar, xatırlayırsınızsa. Amma sonradan həmin Qəddafində o xalq... Amma qaldırmaya da bilərlər də, Tural bəy. İndi o xalqın, yenə qeyd edirəm, əslində o şəklin qaldırılması... Görünür ki, onu dəstək edir. Baxın, o şəklin qaldırılması həm də xalqın özünün bir sığortasıdır ki, biz müxalifət deyilik. Çünki bu, qeyd elədiyim ki, uzun illə müxalifətin nəticəsizliyi artıq xalqda müxalifətə inamı azaldı və müxalifətin repressiyaya məruz qalacağından ehtiyatlanır. Biz müxalifət deyil, biz sadə xalqıq, bir sadə vətəndaş obrazı var. Biz sadə vətəndaşıq, bizə çörək verin. Yəni, bizə maraqlı deyil deputat kimdir, nazir kimdir, neyini siz eləyin, bizim yaşantımız, dolanışığımız yaxşı olsun. Ona görə sığortadır ki, baxın, biz tutalım ki, müxalifətçi deyilik. Yəni, bizim məqsədimiz hakimiyyətə gəlmək deyil. Yəni, bu əslində bu təfəkkürdən irəli gəlir. Bəlkə də doğru eləyirlər. Yəni, xalq, indi xalq qınamaq son dönəmlər dəb olub ki, hər qalq, yəni bütün hətta partiya liderləri deyir ki, xalqımız belədir, xalqımız elədir. Əslində xalqla biz hesablaşmalıyıq, xalq bizlə hesablaşmamalıdır.
Amma yenə də mən sorğulara istinad edəcəm. Sorğular bunun əksini göstərir. Dediniz səmimi deyirlər, amma götürüb bu dəqiqə, yəni mikrofonu da sizin əlinizə verib Bakıda bir sorğu aparsanız, digər liderləri deyil, dəstəkləyənlərin əksəriyyəti İlham Əliyevi dəstəklədiklərini söyləyəcəklər və onun prezidentliyini bəyəndiklərini söyləyəcəklər. Bilirsiniz, yenə qeyd edirəm, kamera, mikrofon, bunlar Azərbaycan cəmiyyətində bir xof yaradır. Amma siz bir səmimi ortamlara gedin, yəni onlar sizi öz məhəllənizdə söhbət edin, hansısa çayxanada söhbət edin, hansısa qeyri-siyasi bir atmosferdə söhbət edin, onda səmiyyət ortaya çıxacaq. Bəlkə sizin ətrafınızdır, elədir deyə elə düşünürsünüz. Ola bilər bəlkə də, amma yəni, mən sizin özünüzdən deyirəm. Yəni, bizdə təbii ki, böyük əksəriyyət elədi. Amma belə bir sual ortaya çıxır. Əgər prezidentdən razısansa, prezidentin təyin elədiyi icra hakimiyyətindən niyə narazısan? Niyə etiraz edirsən? Hansı ki, bilirsən ki, prezidentin polisi sənin qarşıva alacaq. Zaten bu fikir formalaşıb cəmiyyətdə. Prezident yaxşıdır, ətrafı pisdir. O fikir də var. Təbii ki, o reallığı da biz nəzərə almalıyıq ki, bu düşünülmüş şəkildə yürüdülən siyasətdir ki, prezidentin xəbəri... Çünki məmurlarda yazır, prezidentin daha çox qanun xəbəri... qovluqlarına yazır, amma prezident yox, məmurları günahlandırırlar. Elə bir fon yaradılıb ki, əslində bu da prezidenti belə deyək də, ictimai imicini qorumaq baxımından düşünülmüş bir siyasi texnologiyadır ki, prezidentin xəbəri yoxdur. Və yaxud da prezident yaxşıdır, ətrafı pisdir. Filan, amma burada sual yaranır. Yəni, prezidentin xəbəri yoxdursa, necə prezidentdir? Və yaxud da prezident yaxşıdırsa, ətrafı niyə pis olur? Yəni, bu adi bir məntiqə analizə tab gətirməyən mülahizələrdir. Amma reallığımız budur. Biz bu reallıqları nəzərə alıb nəsə eləməyə çalışmalıyıq. Və mən düşünmürəm ki, indiki məqam, yəni indiki gərgin məqam, hansısa siyasi ambisiyaların həyata keçirilməsi üçün bir şəraitdir. Yəni, biz bunu siyasi ambisiyaların həyata keçirilməsi kimi yox, dövlət olaraq böhrandan çıxmaq uğrunda nəsə eləməyə çalışmaq lazımdır. Yəni, bu hansısa bir parlament seçkiləri, prezident seçkiləri, bələdiyyə seçkiləri deyil ki, biz yarışaq və partiyamızın və yaxud da təmsil elədiyimiz siyasi təşkilatın siyasi mövqeyini gücləndirək. Bu gün əslində hamı qəbul edir ki, çox ciddi böhrana gedirik və bu böhranın sonu xaos ola bilər və xaosda da ümumiyyətlə nə müxalifət, nə iqtidar, ümumiyyətlə siyasət olmur. Amma yəni, bugün... hakimiyyət böhran olduğunu etiraf etmir. Hətta son müşavirədə biz bunu gördük ki, prezident bu barədə ümumiyyətlə danışmadı. Təbii ki, bu hakimiyyət bunu etiraf eləsə geri durmuşdur. Çünki bizim hakimiyyətin, iqtidarın düşüncə tərzi budur ki, ən düzü mən bilirəm, ən doğrunu mən bilirəm və mən nə desəm həqiqət odur. Və onlar düşünürlər ki, hansısa məsələdə bir addım geri qoysalar, bu domino effekti verəcək və hakimiyyətdən gedəcəklər. Yəni, əslində ən təhlükəlisi də odur. Yəni, adi bir şey deyək də, tutalım bir İçki düşkünlüyü, içkidən asılı olan bir insanı müalicə eləmək üçün onun birinci mərhələsi, onun doğrudan da tutalım içki düşkünü olduğunu onun qəbul edilməsi. Yəni, heç kim qəbul eləməz ki, mən narkomanam. Heç kim qəbul eləməz ki, mən əyyaşam. Əgər o adam başlayırsa qəbul eləmək ki, mən narkomanam, bu artıq müalicənin birinci addımıdır. İndi böhranın qəbul olunması ki, böhrandır, iqtisadi bir böhran yaşayırıq, bu artıq birinci addım olar. Təəssüf ki, hakimiyyət bunu etiraf eləmək istəmir, amma inanmıram ki, belə kör təbii etirazlar kimisə hələ də yatmağa belə deyə, imkan verər. Əminəm ki, əgər bu kör təbii belə aksiyalar davam eləsə, hakimiyyət artıq düşünməyə başlayacaq. Aksiyalar hamısı bahalaşmaya qarşıdır. Təbii. Süni bahalaşma barəsində Prezident İlham Əliyev də son müşavirəsində danışdı və həmin insanların süni bahalaşmanı yaradan insanların cəzalandırılmasını istədi. Bəlkə elə həmin o etiraz edən xalqın, millətin nümayəndələri də bahalaşma yatırılarsa, yəni bu süni bahalaşmanın qarşısına alınarsa, onlar da sakitləşəcəklər. Təbii ki, elə olacaq. Çünki səbəb əgər bahalaşmadırsa, bahalaşma aradan qalxacaqsa, etirazlar da aradan qalxacaq. Və zaten xalqın istədiyi odur. Xalq demir ki, tam bahalaşmadan istifadə eləyə hakimiyyət dəyişək. Tam onu biz siyasi təşkilatda, partiyalar hansısa məqamda düşünə bilərik. Yəni bir növ dediyimlə razılaşırsınız ki, xalq hakimiyyətdən narazı deyil. Xalq, belə deyək, narazı deyil, yox. Xalq ümumiyyətlə maraqlanmır siyasətlə. Xalq önəmli deyil, yəni istəmir, siyasətə qarışmaq istəmir və siyasəti təhlükəli bir peşə hesab edir. Yəni, siyasət çox təhlükəlidir onların düşüncəsində və biz qarışmırıq. Hansı ki, siyasət sənə qarışacaq, belə bir termin var, sən siyasətə qarışmasan, o sənə qarışacaq. Yəni, xalq bugün biz də onu istəyirik, qoy, lap yaxşı, qoy, İlham Əliyev həll eləsin iqtisadi böhranı və qiymətlər aşağı düşsün, heç xalq da etiraz eləməsin. Kim bunun tərəfdarıdır ki? Və yenə qeyd edirəm, burada biz xalqın etirazının
siyasi müxalifət, iqtidar söhbət deyil. Yəni, gün o gün olsun ki, İlham Əliyev etiraf eləsin ki, böhranda həll eləsin. Amma əgər bir prezident deyirsə... Kömək eləyərsin mi? Təmin eləm. Yəni, biz, söhbət bizdən getmir. Mən indi öz ətrafımı, sözüm keçən insanlardan gedir. Yəni, Qarabağ məsələsidir, dövlətçilik məsələsidir, ümumilli məsələlər. Bu məsələlərdə müxalifət iqtidar mövqeyi ola bilməz. Bu məsələlərdə dövlətçilik marağından çıxış eləmək lazımdır. Kim istəyər ki, tutalım, biz Suriya kimi bir dövlət olaq və mən o Suriya kimi bir dövlətin prezidenti olum. Mən Suriya kimi bir dövlətin prezidenti olmaqdansa, tutalım da, normal bir dövlətin müxalifət olmağı üstün tutar. Suriyada son illərə qədər çox belə, yəni, kifayət qədər tanımış bir dövlət idi. Biz də orada da o avtoritar rejim hökum sürürdü, amma bugünkünə müqayisədə əhalinin 80% mən əminəm ki, həmin o dönəmə qayıtmaq istəyərdi. Yəni, burada bilirsiniz, bu belə bir məqamda siyasi maraqlar güdməyin də bir etik tərəfi var təbii ki. Çünki çörəkdir, qiymətdir, acıdıqdır, bu məsələlərdə oynamaq olmaz. Yəni, bu... Tutalım ki, prezident və yaxud da ki, hakimiyyət belə deyək, iqtidar sizə bir təklifdə bulundu. Eşitməyə hazırıq, dinləməyə hazırıq və yaxud da ki, sizi öz sıralarında görmək istədilər. Burada bizi öz sıralarında görmək istəyəndə bizi niyə öz sırasına qatır ki? Yəni, müttəfiq biri var, sən gəl mənim komandama, biri də var, gəl müttəfiq əl-ələ iş birliyi eləyə. Və təbii ki, bu müxalifətin birinci işi odur ki, hakimiyyətlə iş birliyində əl-ələ, yəni belə deyək də, bu söhbət tək bizim rejim, bizim hakimiyyət və bizim müxalifətdən getmir. Ümumiyyətlə, dünyada belədir. Məsələn, Türkiyəyə baxaq bu gün, digər Gürcüstana baxaq, demokratik dövlətlərdə belədir. Yəni, bir ortaq koalisyon hökumət qurulacaqsa, böhrən masası qurulacaqsa, orada hakimiyyətində nümayəndələr olmalıdır, müxalifətində nümayəndələr olmalıdır, hətta ictimai tutalım, bitərəfləri təmsil edəcək kimlərsə də olmalıdır. Məqsəd də böhrandan çıxış olmalıdır. Əgər təbii ki, bizim indiki məqamda vəziyyətdən çıxmaq üçün edə biləcəyimiz nəsə varsa, təbii ki, biz onu sevə-sevə eləyərik. Edə biləcəyiniz nəsə varmı? Mən sizə sual verim. Valla, bizim edə biləcəyimiz odur ki, biz birlikdə xalqa bir etimad hökuməti təqdim eləyə bilərik və xalqı sakitliyə və bu etimad hökumətinə inama səsləyə bilərik. Və bundan sonra, bilirsiniz, bununla bağlı iqtisadçıların, artıq bu sahədə ekspert olan iqtisadçıların mövqeyləri məlumdur. Həmin addımları atmaq, iqtisadi addımlar, siyasi islahatlar, iqtisadi islahatlar paralel şəkildə aparılsa, bu məsələlər düzdür, sehirli çubuq dəyib bir günə, bir həftəyə həll olunmayacaq. Çünki illərin yığıldığı bir problemlərdir. Amma hər halda bugündən belə deyək, o yarandığı gündən müsbətə doğru addım-addım həll oluna bilər. Burada iqtisadi addımlar var, siyasi addımlar var və bunlar paralel olmalıdır. Yəni, bir tərəfli ya iqtisadi, ya siyasi islahatlar bəhrə verməz. Yanaşı olmalıdır bunlar. Düzdür, indi bugünkü hakimiyyət düşünür ki, bunlar hər hansı bir islahata başlasalar, bu islahatlar nəticədə onların hakimiyyətini itirməyinə gətirib çıxardacaq. Amma əksini düşünəndə nə olacaq? Azərbaycanın bütün regionlarını üsyanlar, kör təbii etirazlar, inqilablar bürüsən olacaq. Yəni, bunu da düşünmək lazımdır. Belə anlayıram ki, hakimiyyətə deyirsiniz ki, xalq naminə, dövlətçilik naminə yardım etməyə hazırsınız. Siyavuş Novruzov Yeni Azərbaycan Partiyasından və eyni zamanda Aydın Mirzizadədə səslənirlər ki, müxalifətin hər hansı bir təklifləri varsa buyursunlar, təqdim etsinlər, biz baxaq. Baxaq, tə. Belə bir fikriniz varmı? Mən də biz də elə buradan sizin vasitəvizdən həmin o şəxslərə də və yaxud da hökumətdə təmsil olunan şəxslərə də ayın 24-ü biz düşünürük o qeyd elədiyimiz tədbiri keçirmək. Biz deyəndə yəni ki, hələ təşəbbüs səviyyəsindədir, dəyirmi bir durum dəyərləndirməsi gəlsinlər mövqeylərini bildirsinlər. Biz də mövqeylərimizi bildirək. Yəni, canlı ünsiyyət olsun, çıxsınlar, orada bəlli bir kütlə olacaq hər halda, böyük zalda keçiriləcək, orada xitab eləsinlər. Kimlər iştirak edəcək? Valla, burada əslində bu dəqiqə, bu prosesdə danışıqlar gedir. Yəni, bütün müxalifətdə təmsil olunan bütün partiyalarının bir mənalı şəkil, fərqi yoxdur, hansıdır, kimdir, necədir. Yəni, hamısına dəvət göndərilib, hamısından bu ayrı-ayrı... Bir qovluqlu partiyalarda iştirak edəcəkmi? Olsun bir qovluqlu partiyalar. Bir qovluqlu partiyaların heç olmasa bir nəfəri var. Yəni, bugün elə bir vəziyyətdir ki, bugün belə əzələ nümayişi göstərmək zamanı deyil ki, mənim partiyamın filan qədər üzü var, sənin özünsən, bir də qovluğunsan. Yəni, bu yenə qeyd edirəm, bu fövqəladə vəziyyət belə durumlardır. Yəni, bu siyasi fövqəladə vəziyyət. Yox, zətən, yəni, mən bu sualı ona görə vermədim. Ona görə verdim ki, bəzən say artımı baxımından deyirlər ki, bir neçə
Misal üçün, 8 partiyanın bir görüşü oldu. Amma həmin o partiyanın üzvlərinə baxanda, baxırsan ki, ikisi, üçü normal partiyadır, digərlərinin bir sədridir, bir qovluğu. Yəni, bu baxımdan bu sual verdim. Yəni, say artırmaq baxımından edəcəksiniz bunu. Bu, görüntü xatirinə, yoxsa bu həqiqətən... Yox, görüntü yenə qeyd edelim. Bax, siyasi bir seçki yox, dönəm yox. Yəni, görüntü baxımından tutalım, nəzərdə tutulsa, nə qazanacaq, biz daha çox səs alacaq. Növbəti seçkilər 2018-dədir. Yəni, bu qətiyyən görüntü baxımından, filan baxımından deyil. Amma məqsəd odur ki, bir araya toparlanıb, həm də cəmiyyətə bir mesaj vermək, həm də hakimiyyətə bir mesaj vermək ki, bu dialoq mühiti qurulmalıdır və insanlar var, sənin dialoq apara biləcəyin tərəflər var, xalq var, müxalifət var. Yəni, bunun bir görüntüsünü yaratmaqdır. Yəni, bu adam sayı artsın, çox olsun, az olsun, bu önəm daşımır. Məsələn, 88-89-cu illərdə Neymət Pənahlı adlı bir İşçi o boyda meydanı idarə edirdi. Yəni, onu da soruşsaydınız ki, sən kimsən, bir gün qabaqdan deyəcəkdi, fəhləyəm. Amma gördünüz, yəni ona görə biz heç kimi küçümsəməyin və yaxud da say artımın məsələsində deyilik. Özünü bu vəziyyətdə çıxış yolunu təqdim eləmək istənilən insana, jurnalistə, siyasi partiyaya, ictimai fəala tədbir açıqdır. Və əgər daha gözəl tədbirləri varsa, mən özüm şəxsən öz adımdan o tədbirlərdə iştirak eləməyə hazıram. Kimin təşəbbüsüdür bu görüş? Bu, biz konkret təşəbbüs kimdənsə gəlmir. Burada məsələn Pənan Hüseyin var, İqbal Ağazadə də var, Mir Mahmud Mirəlioğlu da var, biz də varıq. İndi danışıqlar, digər, yəni hərə öz ətrafında da yenə bu məsləhətləşmələr, danışıqlar aparılır və böyük bir kütlə var. Yəni bunu mən bu dəqiqə üstlənməyim də düz çıxmır ki, güya biz təşkil edirik. Sadəcə olaraq ola bilsin, indi mən mətbuatda çıxıram, məlumat kimi məndən çıxır. Amma ümumiyyətlə belə bir görüş var və güman edirəm ki, bu hansısa müsbət addım atılmasının, müsbət proseslərin başlanılmasının təməli ola bilər. Hakimiyyət də olacaq mı? Yəni, təklif edəcəksiniz? Biz dəvət edirik. Təbii ki, biz orada müzakirə də olunanda ayrı-ayrı. Mən, məsələn, öz adımdan təklif elədim ki, Aydın Mirzəzadə də Səyavuş Novruzovda mətbuat vasitəsində elan ediblər ki, tutalım, biz hazırıq. Gəlsinlər, hakim partiyanın nümayəndəsi kimi iştirak eləsinlər, söz hüququ da verilsin, çıxış eləsinlər. Bəlkə doğrudan biz inandırdılar ki, iqtisadi böhran yoxdur. Bəlkə doğrudan biz panikaya düşmüşük. Bəlkə onlarda doğrudan hansısa bir inandırıcı. Gəlsinlər, söhbət düşmən deyilik, qan düşmən deyilik. Təbii ki, gəlsinlər və artıq bir arada olub da problemləri müzakirə eləmək mədəniyyətdə formalaşsın. Biz nə qədər bir-birimizlə tutmaqla, həbs eləməklə, kürdaxanı ilə, inzibati həbslərlə danışacaq və yaxud da müxalifətdən hədələrlə asarıq, kəsərik gələndə göstərəcəyik. Yəni, bu artıq yığışdırılmalıdır. Siyasi dialoq, siyasi münasibətlər sivil formada qurulmalıdır. Aha, bu maraqlı məsələlərdən biridir. Bu dediyiniz təkliflər bir mənalıdır, qarşılanmır. Eyni zamanda söyləyənlər var ki, görəsən müxalifətin bu hissəsi, belə deyək də, niyə hökuməti bu böhrandan çıxarmağa çalışır ki? Söhbət burada hökumət... Yəni, niyə hökumətə yardım etmək çalışır? Hökuməti böhrandan çıxartmağa çalışmırıq, xalqı böhrandan çıxartmağa çalışırıq. Düşünün, 92-93-cü illərdə bugün bizim deyirik 20% torpaqlarımız işğal altındadır. Həmin o işğallar hansı Ərəfədə baş verdi, siyasi böhran dönəmində baş verdi. Yəni, bugün siyasi, iqtisadi böhrandan istifadə edib dövlətimizin mövqeyi zəifləsəmi yaxşıdır, yoxsa ümumiyyətlə dövlətçiliyimiz təhlükə altına düşsəmi yaxşıdır. Yəni, burada əslində nə hakimiyyət, nə müxalifət davası getməməlidir. Burada yenə qeyd edirəm, dövlətçilik Azərbaycan adı uğrunda dava getməlidir. Yəni, bunun namində də biz yenə qeyd edirəm, elə bir partiya yoxdur ki, milli maraqlara görə desin ki, mən siyasi maraqlarımı üstün tuturam. Varsa elə bir partiya, özünü elan eləsin. Yəni, bütün partiyalar elan eləyib ki, biz milli maraqlarımızı siyasi maraqlarımızdan üstün tutur və bu artıq dünənki etiraz aksiyaları, bugünkü etiraz aksiyaları da onu göstərir ki, böhran artıq milli maraqlar çərçivəsində, nəinki siyasi maraqlar. Hakimiyyət sizin dediklərinizi önəmsəməsə, nə edəcəksiniz? Bilirsiniz, hakim... Yəni, görüş nəyənə nəticələnəcək onda? Özünüz dediniz, özünüz eşitiniz. Bilirsiniz, hakimiyyət bizim dediklərimizi eşitməyə bilər, dəyərləndirməyə də bilər. Təbii ki, bizim də konstitusiyanın bizə verdiyi və bizim atmalı hüququmuz olan addımlarımız var, onları ata bilərik. Məsəl üçün, biz məhsul stadionunda böyük, geniş bir miting çağıra bilərik və yaxud da tutalım, razılaşdırılmış. Niyə? Çünki bu provokasiyaya çəkilmədən, heç kimi təzyiq altına, təqib altına qoymadan
Etiraz aksiyaları təşkil eləmək olar, piketlər təşkil eləmək olar. Amma sadəcə olaraq bunların hamısı belə deyək də qanunla nəzərdə tutulmuş çərçivədə olmalıdır ki, biz hakimiyyətə əlavə repressiyalara bəhanə verməyək. Çünki hakimiyyət də öz mövqelərini qorumaq üçün bəhanə edib repressiyalar eləyə bilərlər xalqın gözünü qorxutmaq üçün filan üçün. Amma bu bəhanələri vermədən atıla biləcək konstitusiyanın bizə verdiyi çox böyük hüquqlarımız var ki, biz ondan istifadə eləməyə çəkinməməliyik zamanı gələndə təbii ki. Təşəkkürümü bildirəm. Mən təşəkkür edirəm. Studiyamıza gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün qonağımız Ağ Blokun həm təşkilatçılarından biri Tural Abbaslı idi. Aktual burada işini yekunlaşdırır, növbəti görüşlərə dək.